Salam dostlar, kibboard.top saytından çıxış videosunu çəkirəm. 39 dollarım var. Bu 8.1 komandadan gələndir, bu da ballardır. 1000 ballıqda 1 dollar verir, 1000 ballıqda 1 dollar verir. Bu komandada da 50 dollar olanda çıxış elməy olur. İndi məndə yatım eləmişəm. M3 paketini almışam. M3 paketin qiyməti 25 manatdır, 50 dollardır. Burda e, 1 dollar 2000 manat 50 qəpi ilə hesablanır həm yatırımda, həm də çıxarışda. İndi 39 dollarımı çıxarış edim. Burda test çəkməyə girsən, sonra bank kartını çıxarın. 39 15 Komissiya tutur, 15% komissiya tutur. 5.85-dir. Amma ayın əvvəli və bir də ayın axırı çaş yerəndə komissiya tutmur. Məsələn, ayın 30-u, 31-i, bir də ayın 1-i çaş yerəndə komissiya tutmur. Mən bank kartımı əvvəldən qeyd elmişdim deyə nə burda göstərir? Dəstik təsdiqə basıram. Görürsüz, təsdiq olundu. İndi görə mənim yerinə yeyirəm. Görürsüz, burada sıfırlandı. İndi çıxatma rekordu var, çıxatma rekoduna gedirəm. Budu-büdü və sabahım 1.11-i, yanvarın 11-i çağıyımışam. 11 yani 11 e, Təsdiqlənmişdi 15 dollar. İndi e, bu gün çıxarış edim. İndi gözləyir yazılıb. Hətta 15-20 dəqiqə kartıma gələcək. Mən videonu saxlayıram. Kartıma gəlsin, davam edəcəm. Dosta ödənişim gəldi. Ödənişim gəlib. Təsdiqləndi. Ödənişim gəldi. lədənşim Lədənşim dialoq İzəyi üçün çox sağ ol